Ötən gün tutduğu vəzifədən istifa verən Ermənistan Müdafiə Nazirliyinin Hərbi Nəzarət Xidmətinin rəisi General Polkovnik Mavses Akapyan istifasının səbəbləri barədə mətbuata açıqlama verib. Bu barədə Sputnik Ermənistan məlumat yayıb. Akapyan Ermənistan Başnazirinin həyat yoldaşı Anna Akapyanla aralarında yaşanan insidentlə bağlı yayılan xəbərlərə münasibət bildirib. O qeyd edib ki, Paşinyanın həyat yoldaşını hərbçilərin komanda məntəqəsində görüb. Ona dedim, burada kişilər danışır, söyüş söyürlər. O isə yaxşı dedi. 4 saatdan sonra məni Müdafiə Nazirliyi ilə görüşmək üçün İrəvana çağırdılar. Qarabağa qayıdacağım ümidi oraya yollandım. Ancaq nazir mənə dedi ki, daha ora getməməliyəm, general polkovnik bildirib. Akapyan qeyd edib ki, ona Paşinyan adından qondarma qurumun komanda məntəqəsinə getmək qadağan edilib. Ötən gün istefa ərizəsini yazmış Akapyanın sözlərinə görə 44 günlük müharibə ərzində yayılan yalanlar Ermənistanı dərin böhrana salıb. Müdafiə Nazirliyinin informasiya mərkəzinin vəzifələrindən biri düşməni yanıltmaq idi. Ancaq bir standart var. Yalan 30% keçməməlidir. Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumatlar isə 100% yalan idi. İstefada olan general Ermənistan ordusundakı fərarilik dən də danışıb. Müharibənin 5-ci günü artıq 1500 hərbçi fərarilik etmişdi. Fərarilərin Ermənistana qayıdıb çaxnaşma salmaması üçün onları Qarabağda təcrid olunmuş vəziyyətdə saxlayırdılar.